Cinsi infeksiyalar müalicə olunmazsa və ya düzgün müalicə olunmazsa, nəticəsi ağır xroniki xəstəliklər, hətta sonsuzluğa kimi gətirib çıxarda bilir. Cinsi infeksiyalar əsasən bir insandan digər insana cinsi yolla ötürülür. Bakteriya, virus mənşəli, parazit mənşəli cinsi infeksiyalar olur. Bunlara xlamidiya, mikoplazma, ureplazma, gardnerella, gonoreya, insan papilloma virusu, genital herpes və s. xəstəliklər daxildir. Əsas kliniki əlamətləri sidik ifraz zamanı yanğı, sidik kanalında ifrazat, ayalarda şişkinlik, sidik kanalında olan müəyyən diskomfortlar müşahidə olunur. Vaxtında əgər həkimə müraciət olunarsa, vaxtında müayinəsi və müalicəsi aparılarsa, bütün cinsi infeksiyalar sağala bilir. Müayinəsi əsasən ümumi yaxma, sidik ümumi analizi, PCR üsulu ilə olunan müayinə metodlarıdır ki, bunların nəticəsinə baxdıqdan sonra antibakteriyal, antibiotik müalicəsi ilə cinsi infeksiyaları tamamilə müalicə eləmək olur.